Вечно! Жизнь во огне! Братва, да благословит Господь твой душу на секрете! Новруз İslamoğlu Rzaev dövrünün tanınmış şəxslərindən olub. 1963-cü ildə Gəncədə dünyaya gələn Novruz Rzaev, Qara Novruz, Gəncəli Novruz ayamaları ilə tanınıb. Bir neçə il məhbəs həyatı yaşayan Qara Novruz kriminal aləmdə də böyük nüfuz sahibi olub. O həbsdə olduğu müddətdə nümunəvi hərəkətləri ilə qanuni oğruların diqqətini çəkməyi bacarıb. Hətta o zamanın məşhur kriminal generalları Novruz Rzaevə qanuni oğru adı vermək istəyiblər. Lakin o bundan imtina edib. Həbsdən çıxdıqdan 2 gün sonra könüllü şəkildə Qarabağ döyüşlərinə qatılıb və vətən uğrunda şəhid olub. Novruz Rzaevin qardaşı oğlu Orxan Rzaev bildirib ki, əmim həbsə düşəndən sonra ona bir neçə dəfə oğru adı vermək istəyiblər. Lakin o qanuni oğru adını üstünə götürməyib. Bildirib ki, əvvəl olduğu kimi bundan sonra da bildiyi dədə-baba yolu ilə gedəcək. Novruz Rzaevin həbsə düşməyinin səbəbini qardaşı oğlu bu cür bildirib. Əmim yaşadığı binanın qarşısında durubmuş, yanındakı oğlan yoldan keçən iki qadına söz atıb. Həmin qadınlar yüngün həyatı tərzi keçirmişlər. Qadınlar oğlanın sözünə ana söyüşü ilə cavab veriblər. Əmim də onların sözünə reaksiya verib, deyib ki, burada ana söyüşü söyməyin, ayıbdır. Qızlar əksinə səs-küy salaraq məsələni daha da şişirdiblər. Əmim dözməyib, onları vurub. Həbs olunmasına səbəb qızların şikayəti olub. 10 il iş veriblər, 5 ilini həbsdə keçirdi. Novruz Rzaevə niyə Qara Novruz deyiblər? Bu adı əmmə türmədə veriblər. Ona hətta Lalə Novruz da deyirdilər. Əmim türmədə gəncəllərin axsaqqalı olub. Onu hətta Rusiyada da tanıyırdılar. O vaxtlar kriminal qazetində əmimlə bağlı geniş məqalə dərc olunmuşdu. Bir faktı da sizinlə bölüşüm. Türmə rəisi də müsahibə verib etiraf etmişdi ki, əmim onu ölümdən xilas edib. O vaxt dustaqlar arasında qiyam baş qaldırıb, onlar rəisi öldürmək istəyiblər. Bu məqamda əmim qabağa çıxıb, qiyamın qarşısını alıb. Bir adam onun sözündən çıxmayıb. Novruz Rzaev Qarabağ döyüşünə necə qatıldı? O vaxt İskəndər Həmidov türmə rəisinin yanına gedib, deyib ki, torpaqlar əldən gedir, dustaqları döyüşə aparmaq lazımdır. Rəis isə bildirib ki, dustaqları bir yerə yığmaq çətindir. Onlar sözə baxmazlar. Həmidova məsləhət görüb ki, Gəncəli Novruzla danışsın. Bilirdilər ki, Novruz bir kəlmə desə, dustaqlar razılıq verəcəklər. İskəndər Həmidov daha sonra özü əmimlə danışıb. O da dustaqlara deyib ki, mən döyüşə gedirəm. Arxamda kim gəlmək istəyirsə gəlsin. Məhbuslar imtina etməyiblər. Əmim döyüşə getmək üçün ətrafına 180 nəfəri toplayıb. Onları 1992-ci ilin sentyabr ayında Mingəçevirdə en sayılı hərbi hissəyə aparıblar. Əmim bir günlük icazə alaraq Gəncəyə evinə gəlib. Evdə qardaşları onun üçün böyük məclis təşkil ediblər. Dövrünün tanınmış avtoritetləri həmin məclisdə iştirak ediblər. Qardaşları ona deyiblər ki, getmə. O qəti şəkildə imtina edib, deyib ki, mənim arxamca o qədər adam döyüşə gedib, elə şey olar, mən o döyüşdən boyun qaçıra bilmərəm. Qonaqlığın səhəri günü əmim döyüşə yollanıb, Ağdərənin Çıldıran kəndində döyüşlərdə iştirak edib, 2 gündən sonra 27 sentyabrda şəhid olub, onu gözündən vurmuşdular, meytini təhvil vermək üçün Gəncəyə gətiriblər. Görüblər ki, evdə qonaqlıqdır. Meyti geri qaytarıb, 3 gündən sonra ailəsinə təhvil veriblər. Onun yas mərasimində tanınmış insanlar gəlmişdilər. Əmim subay idi.